Ötən 40 ildə Çin arxeologiyasındakı kəşflər Çin tarixinin başlanğıcına yeni anlayışlar gətirdi. Ən məşhuru 1974-cü ildə Sian fermerləri tərəfindən kəşf edilmiş, eradan əvvəl 210-cu ildə ölən Çinin 1-ci imperatorunun məzarını qoruyan yeraltı ordudur. Burada 6000 terakot əsgəri tapılıb, onlar canlı şəkildə rənglənmişdilər və indiyə qədər tamamlanmış ən böyük keramika layihəsini təmsil edirlər. Başqa maraqlı kəşflər Çinin şimal-şərq və cənub-şərqində yerləşən 46 min il yaşı olan məzarlara aiddir. Bu qəbirlərdə incə şəkildə işlənmiş nefrit daşları aşkar edilib. Nefritlər təkcə qiymətli daşlar olduqları üçün yox, cilalanması çətin olan daş olduqları üçün böyük hörməti təmsil edirlər. Bəzi nefritlər üç şəklində həkk olunub, hansı ki, həmin qəribə üzlər sir olaraq qalır. 3000 il əvvəl bürünc qablar Şang mədəniyyətində mühüm rol oynayırdılar. Həmin zamanlar başqa heç bir mədəniyyət Şanglar tərəfindən hazırlanan bürünc kimi keyfiyyətli və gözəl bürünc hazırlaya bilməzdi. Daha sonra arxeoloqları çox təəccübləndirən iki çuxur 1986-cı ildə Şang sivilizasiyasının mərkəzindən uzaqda, lakin eyni dövrə aid olan Sichuandakı Shancheng-Bai-da aşkar edildi. Onlar əvvəllər görülən heç bir şeyə bənzəməyən fil dişləri və tunçlarla doluydu. Gözləri çıxmış, bürünc başı olan maskalar və canlı ölçülü bürünc figur. Bunları kimin və nə səbəbə hazırladığı hələ də məlum deyil. Arxeoloqları təəccübləndirən başqa kəşf isə 1977-ci ildə Çinin cənubunda kəşf edilmiş Zadegan Yinin məzarıdır. Eradan əvvəl 433-cü ilə aid olan bu məzarda 22 min kiloqramdan çox bürünc material tapılıb. Bir çox materiallar Zadegan Yinin ölümündən sonraki həyatda qoruduğu üçün möcüzəvi hesab edilirdi. Qəbirdəki qurul suları önəmli cənub sənətinin ilk baxışından dəyərli və əzəmətli görünən materiallarının lakin mükəmməl vəziyyətdə qoruyub saxlamışdı. Bu eradan əvvəl 113-cü ildə olmuş Han sülaləsi şəhzadəsi Liu Shang'ın məzarıdır. Onun məzarı ritual əşyaların bastırılmasından ölüləri üçün əbədin evin yaradılmasına keçidi göstərir. Gözəl lampalar ışıq saçır, xüsusi ətirlərlə otaq ətirlənir və yemək və içki üçün isə zərif qablar verilirdi. Ən diqqət çəkən tapıntılar ölmüş şəhzadənin və onun həyat yoldaşının geyindiyi nefrit kostyumları idi. Nefrit kostyumlar mərhumu qoruyurdu. Gələcəkdə heyrətamiz kəşflərin üzə çıxacağını təxmin etdiyimiz Çin tarixinin çox hissəsi bastırılmış vəziyyətdədir. Bu tapıntılar şübhəsiz ki, bizi Çin tarixinə olan baxışımızı yeniləməyə məcbur edəcək.